Çirmişli rayon 3 saylı uşaq bağçası yararsız vəziyyətdədir. Bağça müdürünün dediyinə görə uşaq bağçası 1990-cı ildə tikilib. Binada heç bir təmir işləri görülməyib. 100 nəfər uşaq üçün nəzərdə tutulan bağça binası 2 mərtəbədən ibarətdir. Lakin binanın 2-ci mərtəbəsi tamamilə yararsız olduğu üçün istifadə olunmur. Bağçaya gəlmiş uşaqlar soyuq otaqlarda yatmaq məcburiyyətində qalır ki, bu da uşaqlar arasında tez-tez soyuq dəymə hallarının baş verməsinə səbəb olur. Müəllimlərin bildirdiyinə görə şəhərdə mənzillər maye qazla təmin olunsa da, bağça qəza vəziyyətində olduğu üçün bura qaz boruları çəkilməyib. İstilik sistemi kimi odun sobalarından istifadə olunur. Rütubətin və antisanitariyanın hökm sürdüyü bu bağçada binaya dolan küləyin qarşısını almaq üçün qapı və pəncərələr kardon və politilen örtük ilə tutulub. Belə bir vəziyyətdə olan bağça binasını odun sobaları ilə istitmək qeyri-mümkün. Valideynlər isə bağçanın vəziyyətindən şikayət edirlər. Onlar bildirirlər ki, bağça binası köhnədir və istifadə üçün yaramır. Qəza vəziyyətində olan bu binaya uşaqların yerləşdirilməsi çox təhlükəlidir.